İndiyədək Yeni Azərbaycan Partiyasının koronavirus sahəsindəki siyasətini biz Respublikaçı Alternativ olaraq çox mülayim şəkildə sorğulayırdıq. Çünki bu sahədə heç bir hökumətin böyük təcrübəsi yox idi və hamı sınaya-sınaya öyrənirdi. Amma artıq bu siyasəti ciddi şəkildə sorğulamağın vaxtıdır. Çünki xalq içində bu siyasət heç bir hörmət qazanmadığından polis özbaşınalığı və zorakılığı onun yeganə alətinə çevrilməkdədir. Karantin tədbirləri haqqda qərarlar tam şəffaf məlumatlara əsaslanmalı və dərindən izah edilməlidir. Heç bir inam doğurmayan məmurların, kimliyi bilinməyən ekspertlərin rəyi və rəqəmləri əsasında verdikləri qərarlar daha qəbul deyil. İqtidar partiyası özünü elə aparmamalıdır ki, güya bu problemin çözülməsi ilə bağlı bilgilər ancaq onda var və biz hamımız oturub onun ağzına baxmalıyıq. Apardıqları siyasətin nəticəsi də göz qabağındadır. Biz təkid edirik ki, ictimai televiziyada sırf bu mövzuda iqtidar müxalifət müzakirələri keçirilməlidir. YAP hakimiyyətini rəsmən buna dəvət edirəm.